Dabaq xəstəliyinin yaratdığı ajotaj nəticəsində heyvan ətinin qiyməti kəskin bahalaşıb. Son 10 gün ərzində isə qiymətlər sürətlə artmağa başlayıb. Bölgə TV xəbər verir ki, əvvəl 1 kiloqramı 22-23 manata satılan quzu əti hazırda 32 manata təklif olunur. Mal ətinin qiymətində isə 2-3 manat artım var. Bahalaşma davam edəcək. Məsələyə münasibət bildirən Liberal İqtisadçılar Mərkəzinin sədri Akif Nəsir açıqlamasında bildirib ki, bahalaşmanın 2 səbəbi var. Birinci səbəb odur ki, ölkəmizdə heyvanların sayı ilbəil azalır. Belə olan təqdirdə tələb təklifi üstələyir və bahalaşma davam edir. Üstəlik payız qış aylarında ət məhsullarına tələbat artıb. Bu da qiymətləri təsir edən əsas amillərdəndir. Amma hazırki bahalaşmanın əsas səbəbi suni əngəllərdir. Məlumdur ki, dabaq xəstəliyi ilə bağlı bölgələrdəki heyvan bazarları bağlanıb. Eyni zamanda heyvanların daşınması da qadağan edilib. Bununla belə Bakıda və digər şəhərlərdə restoran və şadlıq evləri öz fəaliyyətlərini davam etdirirlər. Ət qıtlığından şikayət edən də yoxdur. Deməli, kimlərsə müxtəlif yollarla yenə də heyvan daşıyır. Bu daşıma isə məlum səbəblərdən kifayət qədər baha başa gəlir. Ona görə də ətin qiyməti bu qədər bahalaşır. Bahalaşma ən azı qadağalar aradan qaldırılana qədər davam edəcək. Rəna Rövşən qızı, BTV.